Mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kəlbəcər və Gədəbəy rayonlarında yerləşən mövqeləri Ermənistan Respublikası ərazisindəki düşmən mövqelərindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan haviyə atəş açıb. Milli Məclisin deputatı Arzu Nağıyev Ermənistanın təxribatlarını yaxınlaşan seçkilərlə əlaqələndirir. Erməni tərəfinin əsas məqsədi ondan ibarətdir ki, nəyin bahasına olsun, o radikal qüvvələr bu təxribatı törətməklə çalışırlar ki, fövqəladə bir vəziyyət yaratsınlar, bəlkə seçkilər ləğv olundu. İkinci məsələ, bütün baş verən proseslərdə Paşinyan hakimiyyətini günahlandırmaq üçün məhz Qarabağ klanı və digərləri bu proseslərdə iştirak edirlər, bu təxribatda iştirak edirlər. Üçüncü məsələ, Ermənistan ordusunun ümumiyyətlə baş qərargahı və müdafiə nazirinə tabiçilik göstərməməsidir. Burada da məlum məsələdir ki, radikallarla bağlıdır. Digər məsələ ondan ibarətdir ki, nəyin bahasına olur olsun sərhəddə müəyyən bir atəşkəsi pozaraq və Azərbaycan tərəfinin bunun üzərinə qoymaqla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bu məsələyə cəlb olunmasına nail olmaq. Məhz buna görə də əsas məsələlər görürsünüz ki, sərhəd zonalarında istər Gədəbəy, Azərbaycan və Ermənistan arasında olan sərhəddə, Kəlbəcərdə və digər Laçın istiqamətində gedir. Yəni bu fikirləşilmiş və siyasi məqsədə nail olmaq üçün atılan addımlardır. Əsas məqam da ondan ibarətdir ki, qeyd etdiyim kimi Rusiyanı və digər dövlətləri bu məsələyə cəlb etsinlər. Lakin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hər bir üzvünün ayrı-ayrıqda Azərbaycanla rəhbərliyi ilə görüşü də var, danışığı da var. Ona görə də, yəni bu məsələdə onları inandırmaq qeyri-mümkündür. Arzu Nağıyev deyir ki, seçki qabağı təxribatları əl atan qüvvələr 8 ay əvvəlki dəmir yumruğu unutmamalıdır. Sülh məramlı qüvvələr məlumdur ki, bu proseslərin hamısında iştirakçı olmaq olmalı və öz üzərinə düşən funksiyanı yerinə yetirməlidir. Əsas məsələ, ATƏT-in Minsk üzrə həmsədrləri də başa düşməlidir ki, regionda baş verən hər bir təxribat sonu lokal bir hərbi problemlərə çevrilə bilər. Yəni, bugün Zəngəzur dəhlizinin açılması, istər Qazaq tərəfdən kommunikasiyaların açılması bir mənalı şəkildə beynəlxalq səviyyəli məsələlərdir. Buna görə də düşünürəm ki, erməni tərəfi düşünüb fikirləşməlidir. Yenə də o dəmir yumruq onun başının üzərindədir. Azərbaycan hərbiçisinə qarşı, Azərbaycan vətəndaşına qarşı atıla biləcək və gələcəkdə fikirləşilən hər hansı bir revanşist fikirlər yenə də həmin o yumruqla üz-üzə gələ bilər. Qeyd edək ki, Azərbaycan tərəfi cavab atəşi açmayıb.